Hörmətli insanlar, sizə bir dəqiqə qaxın düşbərisini göstərəcəm. Kimisə əllə eləyir, kimisə belə bir alətlə eləyir. Və sonuçta bu qəşəng səliqəli düşbərələr alınır. Deməli, 2 dənə eyni boyda belə xəmir yayılır ki, xəmir yayılandan sonra mən deyəcəm nə olur. Deməli, baxın, xəmir yayıldıqdan sonra həmin o alətin dəmirin üzərinə belə qoyulur və mal ətidir bu. İstədiyiniz ətdən yemək olur, amma əslində mal ətdən daha dadlı olur. Əsas mal əti yaxşı alınır və həmin o qəliblərə, bu yerlərə ətlər qoyulur. Sonuçta indi sizdən göstərəcəm. Bu dəmir mağazinlarda satılır da. Basmaslarda var. Dəmirdir. Qoca nənədən qalan bu vaxtın. Ha, vaxtın da. Adı nə gedir, bilmirsiniz? Düşbərə kəsən deyirlər. Düşbərə kəsən. Xüsusi adı yoxdur yəni. Bu gözəlliyə baxın. Siz bunu yeməyə qıyarsınız. Mən bir dənə ideya gəldi ağlıma. Baxın, belə xəmirləri deməli, içərisinə ətlərlə doldururuq və ondan sonra növbəti yayılan xəmiri bunun üzərinə qoyulur. Oxlovla üzərindən keçirlər. Çox gözəl prosesdir. Demək ki, bu dəmirdən bəlkə də satılmır, bəlkə də var, amma bu çoxdanındır da, belə deyil, qədimdir. Bu dəmir uzun illər bundan öncə bir yaşlı nənənin düşbərə dəmiri olur, düşbərə kəsən. İndi bunları kapron əvəz edir. Ay, çox gözəl. Və xəmir çıxarılır, artıq xəmirlər onu yayıb növbəti günlər üçün istifadə edilmək olur. Və nəticədə belə gözəl, şirin şəkər səliqəli düşbərəciklər alınır. Bakılılarda bükürlər. O bükmədən də Bakılılarda başqa cür düşbərə, qax zakıtalı bölgəsi adətən bu formada eləyir. Bu da maraqlıdır, bunu da 2 dəfə deyirəm. Yəni, qaxlı gəlin olmağında belə üstünlüklər vardır. Maraqlı yeməklər, fərqli tərzdə görünür. Və axırda da bu formada olur.